Değerli izleyiciler, maşınla karpuz getirmiştiler. Dediler ki, 4 tane karpuzumuz kalıp ucuz veririk. 40 kapitan kilo oyunu aldık. Fikirleşti ki, bunun hamısını ne yiyek? Ve karara geldi ki, bundan sok eliyek. Maraqlı bir sok geldi. İnşallah ki, yaxşı aldı. O bellissimo bu. Eyvallah. Karpuzun içinden çıkan çiğitleri burada boş yerimiz kalıp buna bastırırız. Belki bitti. Karanlık kaç yoldan istersen Zehra. Thank you.
Paramı kaç yoldan isteriz eğer. Salam değerli izleyiciler, herkes hoş gördük. Bu üsul bişirməyi keçən illər mən paylaşmışdım. Özüm mən vedrə düzəltdim dəmirdən, yanmayan. Ki yəni çölə gedəndə, meşəyə gedəndə əgər belə üsul olmasa bunu vedrənin altında bişirmək olar. Amma mən dəmirdən elədim ki, biraz hündür olsun, içində iki dənə toyuq sığışsın. Amma bunu bu formada vedrənin altında və qarpızın da altında eləmək olar. Mən indi bunu qarpızla bir yerdə bişirəcəm. Türk hava olduğumuzda ara göğde böyle bir sıra kırmızı samolyot ama böyle bir şey çekipler. Ay ulduz. Thank you.
Artıq 3 saatdir ki ocaq yanı qırağında yoxlayaq baxa birinə. Geç köyüm kapıda. Bir elimle sakla. Elə pişib et. Nətər. O köyüm yanı. Karpuzun zanı tamı bir süpür dağlı zanı. Birinin karpuzunu bayağı çıxartmışdıq. Üzü qızarsın diye. Ayarım yanacağım. Dedi görün bir. Bayda. Çok kaynağıdır. Elə pişib ki, özünü qopur. Thank you.
Soğudu. Bir de kazananın kazananına bakıyorum. Ne diyor mu? Bu defa gelende sünni oldu. Bu defa biz de Bəxtəş Abbas da bak gelende haber eləmək lazım. Habersiz gelende belə olur. Elə habersiz gelende peş eləyir. Hə. Allah xoşsun diləsin. Sağ olsun. Dadına həmişə baxmışıq. Mən bu dadına baxmaq istəyirəm bu. Qarpızda bişən. Bellissimo. Elə pişib ki, daha öz-özünə dağılır. Bayaq da orada birini götürəndə öz-özünə düşdü orada, qopdu düşdü. Çox gözəl. Verir misin? Geç bak kanalda. Şalanın altına koy. Bu nasıl desen? Karpuz. Bu da öten videomuzdan karpuz sokudu. Al al al. Aslında mı benim sen? Bundan mı? Karpuzdan. Yezniye asabı kullu veririm. Yezniye bacım ağa. Estağfurullah.
60 sosyalist şinası. 60 sosyalist. Allah kimden razı tam sen mi? Sen gelende haber edeyim. Haber edilsin bir olmuyor. Öbürsün ne olacak? Buradan Gedebeyli izleyicilerine salam söyledik. Pazarımız da Gedebeyli'dir. Islak kendiydi. Marif. Bu Marif söz yadıma çıkıyordu herhalde. Marif. Bütün kitabın arkasında bakırsan ki orada Marif yazılıyor. Marif kendindendir. Narzana yakın bir yerdi. Buradan Gedebeyli izleyicilerine salam söyledik. Slavyan kaynağı yan yana. Umarım sözü hedefi yadımdan çıkıyor mu? Slavyan kapıydı. Slavyan kapıydı. Slavyan kapıydı. Kitabı yadını sağlar. Kitabın arasında bari yadın. Allah var ya. Sağ olun. Sağ olun. Hoş geldin. Çok geçiş. Daha haber elli fiyat çabuk gelmeyeceğim. Ne gizli? Habersiz yaşlı. Tüzük şeydi, bir yaşın yüzünden sana. Bunlar sana yamakla bir değer bir şey. Tadına bak gör. Şey. Dükkanında yemiş yığa. Sonra mı gerçi var? Seyri üzümlerde oldu. Nasıl sıktı onda şey düzü keyfi yiyen sende. Değerli izleyiciler. Neçə gündür ayağına getmişdik. Şirinliyindən artıq təyibdir, ötür, partlayıb. Maşallah. Bəy, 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 izinə bax. Ya. Bu təyibdir, əsələ. Kaş ki bu kokunu da çatırma olaydı kamerayla. Hamza yeri koy, hamza oturmayasın. Tamam sen bu arki olsun, ama boş olma.
başka hərəkət. Onu belki deyirəm üstü saman örtü şey eləməsin. Gün yandırmasın. Onu da qopardım. Hə, qopardı qalmışlar. Var yaşıldı. Bunun kərənləri gün bir spitani ilə bağlı. Ha, bir qarpız da yaxşı, xəstəyirik vurdu. Hə, qarpızı xəstəyirik vurdu. 2-3 tane sən vurdu. Bir burada var, bir orada var. Sən bunu yapma çıxmasın. Değerli izleyiciler, bil bu formada kalırdık. Bunun yerden oraya hündürlüğü arası 3 metreden çoxdur. Eksperiment için bu formada elədik. Bəzilərini kəndir, aslında bunu setkadan asırlar, biz kəndirlə bağladık. Bəzilərini kötüyün üstüne koyduk, bəzilərini bu taxtanın üstüne belə koyduk. Üstünde otla örtülük, gün bir başa şovası yandırmaz. Bu videomuz daha geniş baxılsa, qəşək like toplasa, gələn illəri yaxşı bir eksperiment edəcəm. Qarpızı yemişə calamaq, balqabağı yemişə calamaq, yemişi balqabağa calamaq. Bu divarın dibi beləcənə, gördüyünüz kimi məhsul düzətmişik yuxarı, ötən videolarımızda baxırsınız. Bu divar boyu beləcə, hamısını fərqli-fərqli sizin üçün maraqlı olsun deyə eksperimentlər aparacaq. Ona görə də bacarım bu video 15 min, 20 min like toplasın ki, biləkin hamı yani bunu istəyir eləməyə. İnsan öz əlinin bəhrəsini yiyəndə daha dadlı olur. Bəlkə də bütün yemişlər eyni dənir. Bunun yisi mağa bir qəribə gəldi. Yaxşı mənada. Dərin kəziyyət çəkmişik ona görə. Həm soçludur, həm də şirindir. Dəyərli izləyicilər, bir eksperiment aparmaq istəyirik. Günün axşam qərara gəlmişik, yemiş çox olduğuna görə, yəni ki, bunu hamısını qulağı başı birini yeyirik, ikisini yeyirik. Hamısı dəyib deyə, zay olmasın deyə qənd eləyəcəyik bunu. Hansı ki, o çuğundurdan olan qənd. Yani kanunu kent şeker peso.
təmiz alırıq, döpük qalmasın. Qazanımız pişməyir. Dostlar, hələ də şəkərimiz qaynayır. Altını tam aşağı xodda qoymuşuq. Dibi yapışmasın. Nədənsə də kristallaşma getmir. Bu resepti mən internetdə baxdım. Əslində yemişdən heç kim eləməyibdir. Dedim, yəni yemiş şirindirsə də eləmək, yəni bundan qənd eləmək olar. Bütün şirin meyvələrin hamısından qənd olur. İndi bunu eksperiment üçün eləyirik. Artıq gördüyünüz kimi boyda yemiş qaynayıb bu boyda olubdur. Artıq az qalıb, axşamdan qaynayır. Görək qənd alınır mı? Əgər alınmasa, növbəti videomuzda çoğundurdan, qırmızı çoğundurdan, qarpızdan və fərqli şirin meyvələrdən hamısından yoxlayacaq, görək. Alınsa qənd eləyəcəyik, alınmasa da onu hansısa bir kompot kimi və yaxud pavidla kimi istifadə edəyərik. Dostlar, tam suyu çəkildi. İndi bunu bir qaba tökürəm, soysun, sonra soyucuya qoyacam. Necə alındığını sizlərlə bölüşəcəm. Nazik yayırıq, soğumağa qoyuruq, görək nə göstərir. Alınar, şəkər kimi əzərik. Alınmaz, bunu belə şirin çörəyə bulqların arasında istifadə edəyək. Daha çox pavidliyə bənziyir. Dəyərli izləyicilər, qənd hazırlanma, belə deyək, meyvədən qənd hazırlamaq reseptləri kanalı bütün YouTube-da olmadığı üçün mən belə qərara gəldim ki, günəndən bu yemişdən birinci qənd hazırlayaq. Növbəti videomuzda bütün meyvələrdən eləyəcəyik. Ona görə də videonu like eləyin, elə videolar gəlsin. Növbəti videomuz qarpız videosunu, qarpızdan hazırlamaq istəyirik. Qəndi və çoğundurdan da hazırlayacaq və digər meyvələrdən də əgər bu videolar yaxşı baxılsa. Düzdür, burada qəndləşmə getməyibdir, nəyəsə səhv eləmişik. Amma mən artıq sirrini tapışım, qarpızda onu yoxlayacaq. Bərkinməyib, pavidla kimi olub bu. Yeni pavidla var. Yeni pavidla var. Bunun qəndləşmə prosesi zavod şəraitində olur. Bizdə o zavod şəraiti olmadığı üçün növbəti videoda ev üsulunda bir az sirrini tapmışam, qəndləşmə. Çünki qarpızdan onu eləyəcəyik. İnşallah ki, gələnki videomuzda eksperimentimiz uğurlanır. Salam dəyərli izləyicilər, hər kəsi yenidən xoş gördük. Ötən videomuzda günündə bir qərara gəldik ki, eksperiment aparaq. Yəni, bütün meyvələrdən, şirin meyvələrin hamısından qənd hazırlamaq olar. Əslində, bildiyimiz kimi çoğundurdan olur. Çoğundur az olduğu üçün biz qərar verdik ki, biz də yemiş, əkmişdik dikinə formada. Yemiş, yəni ondan hazırlayaq. Bu dəvə onu bu qarpız meyvəsindən şəkər hazırlayaraq onu yoxlayacaq. Görək bu dəfə necə alınır. Bunun hamısı bir eksperimentdir. Ötən videomuzda burada iButton-dan keçib baxa bilərsiniz. Yemişdən hazırladıq, amma axırda o pavidli oldu. Yəni bunların hamısını biz sizin üçün eləyirik ki, bəzən insan özü eləyə bilmədiyi halda fikirləşir, görəsən, yemişdən qənd şəkər olarmı və yaxud qarpızdan şəkər olarmı və yaxud şəkər necə hazırlanır.
Biz bütün meyvelerin hamısından bazardıqca yoxlayacaq ki, görək hansı meyveden şeker hazırlamaq olur və ona nə qatılır, necə olur. Alınsa belə, alınmasa belə onun hamısı sizlər üçün eləyirik. Ona görə də kanalımıza abunə olun, videolarımızı like edin ki, belə videoları biz də daha çox cəhd edək ki, insanlar bu videonu istəyir, like edir və biz də digər videoda baxarkən artıq bunda 10.000-15.000 like toplanıb və abunə sayı bu videoya görə artıb. Biz də digər videolarda başqa meyvələrdən başlayaq, həmən şəkər eksperimentlərini aparaq. Gedək indi qarpız bostanımıza. Gördüyünüz buradakı qarpızlar əslində bizim bostandan deyil, sadəcə olaraq sizə bunu göstərmək üçün bura qoyduq. Yemiş də əkmişdik, dediyiniz kimi videonu baxanlar bilirlər. Yemiş videomuzda, yəni göstərdik, yemişlərimiz hamısı qəşək gətirmişdi, baxın. Bir də artıq baxın, harasa 3 kilo yaxın çəkisi var. Həm burada da yuxarıda biri var, artıq yeni-yeni böyüyür. Orada yuxarıda da var, göstərdik, kaldı hələ. Bax, orada da var. Bunun üstündə də bir böyüyü var. Üstünü bağlamışıq. Əsas məqsədimiz bu videonun axırını gözləyənlər var. Ay, yarım, iki ayda artıq. Ki, görək necə oldu. Baxın, bu qarpız vertikal, bu dikinə, horizontal əkiləndə, dikinə əkiləndə yer az tutur. Fermerlər üçün daha çox belə əlverişli bir əkin növüdür. Yəni, hansısa bir istixanada dikinə əkilir və meyvələr bu formada göydən asılır. Baxın, bu, indi bu, biz bunu elə belə qoymuşuq bura. Setkadan göydən asılır bu formada. Tağı da belə qurbaşını qalır. Yəni ki, yerdə olanda bu boyda 3 metr yeri tutur. Ona görə də əkin çox az əkmək olur həmən yerdə. Amma bu üsul çox gözəl bir üsuldur dikinə və təsəvvür edin ki, 3 metr yerdə bu cərkədən 4 dənə basırmaq olar və çox məhsul götürmək olar. Bu günləri biz bundan qənd eləyəcəyik və getdik. Yağ möhkəm qızdıqdan sonra qarpızı içərisinə atırıq.
kaymağı mikserle karıştırıram. Buyruq soydu ciyə. Artıq qalanı da belə qaba doldururuz. Beşinci dəfədir ki süzürük. Nənənin işinə bax, Zəhra. Bunun qarpızlı popkorn nə qadır? Taradam, Zəhra. Qarpızlı dədə bu. Qarpızlı popkorn var, Zəhra. Bir yanda qoyduq. Bunun üçün. Deməli, zavod şəraitində araşdırmama görə şəkər eləmək üçün birinci cəzək sudan ayrılır. Qaynayandan sonra bu formada qaynar-qaynar birinci sönmüş əhəngdən keçir. Sonra isə filtrlənmiş kömürdən keçir ki, tam durulsun, onun içində kirkələr qalmamalıdır.
Bizdə zavaz şərait olmadığına görə bu formada eləyəcəyik. Marladı, cana. Qarpızın o dənəcəkləri çıxır, onu biz marladan süzmək istəyirik. Dörd qat marlanı qatladıq, süzgəncə qoyduq. Yenidən süzürük başqa bir qaba. Yenidən ocağa qoyuruq qaynamağa. Artıq 6 saatdır qaynayır. Mayalandırmaq üçün buna şəkər tökmək lazımdır. Baxın, bu qədər. Hələ tam hazır deyil, amma dadı çox şirin. Biraz da tut bəhməzinin tamını verir. Axıra gəlsin görək. Şəkər olmasa da inşallah bəhməz olar. O sonra artıq hazır olmağa doğru gedir. Mətləşibdir belə, yəni üzə ağır qaynayır. Qaynasın görək nə göstərir. Tavanı yağlamışam, boşaldırıq tavaya. Şokolad rəngində çox gözəl rəngi var ama. Yemiş.
Deməli artıq qənd hazırdır. Ötən videomuza baxmayaraq bu artıq biraz bərk alınır. Bax fikir verin. Qənd formasını doldurub. Biraz amma yumşaqlığı var. İndi nəyəsə səhv eləmiş ola bilsin. Amma onu deyim dəyərlə də o qədər şirindir. Bəhməz kimi tam verir. Şirinliyinə də yemək olmur. Görək çayda necə olacaq. Tam qənd formasını alıb sadəcə olaraq nəsə çatışmır, nəyəsə də biraz az eləmişik. Biraz üzü şirə kimi olur. Amma tam qənd kimi bərkiyib. Əslində belə deyək, biraz irisə də oxşuyur. Məhsulumuzun dadına baxıq. Bəhəl də alır. İris deyir, amir. Qəşək dadı var mı? Buna necə deyirlər, qarpız tamından qənd. Çayın əncəndə elə bir təsiri yoxdur, amma birbaşa yəndə inandıra bilmirəm, həddin artıq şirinliyi var. Həddin artıq. Qənd istehsalı haqqında bilənlər varsa da rəy bölməsində yazsın. Bəlkə də biz bilmədiyimiz nələrsə bir həftə araşdırma aparmışam. Elə bir güclü sirrin deyən yoxdur, internetdə bir məlumat yoxdur. Sadəcə olaraq bir dənə dönən bir sir tapmışam ki, onu avtoklav deyilən bir aparatda hazırlayırlar. Yəni, ocaqda yox, parda. Yəni, ocaq yanır, sudan buğ əmələ gəlir, o buğun istiliyində yəni bu bişməlidir və suyu çəkilməlidir. Yəni, bu belə qaralıb, rəngi qaralmadır. Çünki çoğundurdan hazırlanan qənd yoxsuz da dümmaqdır rəngi. Onu rafinovranı eləyirlər, yəni təmiz filtrasiya eləyirlər. Sadəcə olaraq sizə ən azından qənd formasını almağı, yəni meyvədən bu boyda qənd çıxmağını görsətdi. Növbəti videomuzda isə sizə əsl çoğundurdan, hansı ki biz yediyimiz qənd nədən hazırlanır çoğundurdan, o çoğundurun şəkərini hazırlanmağını göstərəcəyik və o da yəni eksperiment olacaq. Dəyərli dostlar, qarpız dondurmamız hazırdır. Dəyək ki, Samirin əlişi idi. Bu da mənim əlişimdir. Bu birinci Samirə verim ki, Samir belə olur da. Bu eksperiment idi qənd. Qarpız tamlı dondurma.
Watermelon ice cream very good. Bellissimo. Çok soğuktu. Soğuktu.